kanala abunə olmağı və bildirişləri açmağı unutma. Amma Septem təhcəsəndə sənin oyunçunun fantaziyalardır o. Septem bilit görür. Ay, ölə. Əslində, məntiqi əsası var bunun, niyə səndə lüt görünürəm. Çünki bayaq suda öldüm, öləndən sonra paltarımı dəyişməmişəm də. Çıxarmışam, lüt qalmışam. Hələ yaşdır, paltarı qoymuşam qurusun. Amma çikən medal nə üçündür bu şey? Nəsə alırsan? Götünə soxmaq üçün. Baxı da müxtəlif. Amma sən götürən baxı 2 dəqiqə qeyd. Ha, buradadır. Ayda. Tak. Amma ay belə niyə eyni xəritəyə düşürük? Eyni xəritəni qoymusunuz siz, başa düşmürəm. Səndə deyil oğlum. Səndə də və sən qoymusan eyni. Ha. Ha. Amma mən nöqtə qoyuram onda. Hara qoyursan? O nə adamı? Tibetdə gedib şey gəlsən, bunu arsan bilər, harada ola? Amma qəzəndə samolyota ehtiyac yoxdur, peşkom içə bilərik. Bəlləyəm, mən də axıra kimi çatmadım, görün haradayım. Nəsə, silahım var, ay, indi gedirəm şeyə, gəlirəm yanma. Gəl, gəl, tez, maşın tapacağım, maşın tapacağım. Tank götürmüşəm və 4x pretil tapdım, nə qəşək, nə gözəl, 3x də götürdüm bir dənə. Bum, bum, qara get, get. Bum bum bum, qara get get bum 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 bum. Gəlirəm siz tərəfə, piyada çıxmışam. Mən də ucub maşın tapanmadım, piyada ucub gəlirəm. Prezident. Bum bum bum, qara get get bum bum. Qara get get bum bum. Sən deyirəm, qara get get. Qara get get. Amma qəmdən dostum var idi, şey. Onun adı qara deyirdik də, həmşə onun göründə uzaqdan o mahnını oxuyurduq. Bum bum bum, qara get get bum bum bum. Siz vabşam haradasınız? Ay maşallah, ay maşallah, maşallah, maşallah hocam, maşallah, maşallah. Maşallah hocam. Ay, buna mən niyə elədi gülürəm? Amma qola həmşə gülürəm, mən bilmirəm niyə. İki skop. Mən sizə ölmüşdəyim adı amma. Maşallah, inşallah hocam. Yaraşığınız çox güzəl hocam. Gözümü kamaşdırıyorsunuz hocam. Sən zor deyirdin, yaraşığınıza tüpürüm. Yaraşığınıza qısım hocam. O, adrenalin spriş bilə. Ay, sumka tapın mənə, heç yoxdur. Amma məndə full mutant var, yığılmış. Ay, bilə, yaraşığınıza qısım. Yaraşığınıza qısım hocam. Nəfis oldu. Maq hocam, bu dəqiqə... Yox, sən mənə həmşə deyirdin, ki, mən burada lutlanırım, get başqa yerə, get başqa yerə. O, mən temamı, damıq, niyə... Qoxunu yeyir. O mənim temamdır, bilət. Mən ancaq şikayət edə bilərəm. Paxis, hə. Zor elə. Paxis, zor elə. Mən burada lootlanıram. Otlanırsan? Ayıb deyilə, cəmatın qabanda lootlanırsan. Oy, vır, kimsə vırır? Ayə! Kim vırır? Gördüm. Mən də gördüm. Bir nəfər də gördüm. Gördüm o üçüncündə. Amma... Vurmağı öyrənməmişəm da mən. Amma niyə vuramıram adamları mən? Axı shot qoydum! Amma mən niyə vuramıram bunlara? Hanı biri də? Mən nubam, sən nubam mən. Ətağa nubam ə. Ay biri də hanı? Day var ki yenə. Mən birini öldürdüm. Shota qutardı. Burası meydi niyə itməyib onun? Hə, qarbqası oradadır. Qarabqası. Üstündən çirik qarabqa. Bir də var, bir də var. Harada? Hani? Görmürəm. Şey, başqa tərəfdədir, o tərəfdə deyil. Ha, tərəfdə, hələ bə. Başqa tərəfə də baxıram, heç kim görmürəm. Amma o yekə ambarlar tərəfdədir, elə sağa yaxındım, şey, babaşı. Mən krişəyə çıxdım, heç kim görmürəm. Amma geri vışqaya çıxardım, eməm, abişə. Biriniz harasa çıxın, mən yavaş-yavaş onların şeyinə getmək istəyirəm. Mən krişədəyəm, mən krişədəyəm. Aa, burada da kar var krişədə, gəlin kimsə. Kar nədə, amıq? Haa, mən siyam. 5.56 var mı? 5.56 lazım. Krişədə var. 5.56, var, 90 dənə döyüldü. Hə, yox, saxlı özündə yaxşı. Axatım olmadı, düşmə. Mən lazım döyüldü, mən də kalaşlıq. Əcə verirsən, brad. Yəni, öldürsələr... Aa, baxla, vurula, vurula, vurula! Aradır. Öldürdüm. Ay, arxadan vururdu, öldürə bildim. Cündür səndən bəxtin evdə gizlənirmiş.
Oy bla. Deyirəm də. Dedim nasılsa. Baxdırdı və ya. Oy bla. Arxından ötür vurmağa başladı. Ay, yarım saat maqı tədribləməyinə qulaq asacaq. Qaqa, mən öldürdüm. Salam, siləm xarın necəsiniz? Nömrəni denə. Adam var, 235-də. Hani? Gördüm. 235. Vuranmadım. Arasında, dağda da yoksa aşağıda. Bile, mən krivoyam. Mən də krivoyam, amma gün... Vurdum. Babaş sən yanda. Ay, bile, bu ne demir? Vurdum. Şu. Ay, maşallah. Bile. Maşallah hocam, maşallah. Bu oyunda hitbox sert ya bu oyunda. Amma hitbox bilmirəm. Toybox, hitbox. Aa, pilləkəndən düşməyə axotum yoxdur. Mən düşüm, gəlin birini sağaldın, nə mənə? Abi, bile mənə vurur indi. Harda? Bilir harda. Görmədim. Yerində indi. İstəyəmədim. Aptana burada yanımdaymış. Hala oldu. Amma təntidim şey. Hiç bilmədim. Amma təmizləyir ya buralar özlər. Ay, elə bildim sizsiz ya amma. Onun üçün vururdum bayaqdan. Amma full beril attım ora. Üstündə tarilkalı olan silah götürdüm. Ay bile, axır ki skar. Ay, mənə şey lazımdır. Sokmok. Red Bull, Red Bull. Özür dilerim, kapat. Sağ olun. Asıl gürt demem. Amma gözlə dostları gəlsin sağaltmağa. Gözə qoy Jaroniklə qoy. Bir dəfə elə demişdim, gəldi dostları mənə də öldürdü, onu da sağaltdı. Hə? Ondan bəri heçəsini saxlamıram. Çaşı var mı göz sıla? Çox maraqlı hekayə idi. Hə, bilirsən də... Ay bilə, buradaymış! Gördüm. Amma mən onu niyə görmədim? Göt! Özü sənə sinəm vurdu bilmədən. Sinəm gəl. Ha, gəl qaldır mənə. Cəbrəsinəm, evə gəl. Amma göt sözündə epik dedin. Oh, amələt köşdü burdan. Amma Excel-lar dedin, yağılma şey gəldi. Amma adam var arxadan, elə həmən cındırdı deyəsən. Yox, onun dostu var idi, odur yəqin. Hələy, həmən cındırı komanda sənə. Ölüb komanda yoldaşlar oldum. Görmürəm, hanı? Mən axtarmıram onu. Hanı, külə. Ay, burada bildim haradadır, bilə. Görmədim, haradadır. Arxamızda gəlib döşəcək indi. Ay, bu baş kürşə çıxıbdı. Bizə maşın gətirib. Millət, arxaya gedin, bizə maşın gətiribdi. Gedin maşını götürün, gətirin içəridə, saxlayın. Lazım olar. Hə, səndə hə. Gedin, qoruyuram, gedin. Ha, evə getdi, amma. Qədəmə 5-56 lazım, deyəm, güləm yox. Mən güləq də. Deyirəm, axı, gedin. Qoru, gəl, getdim, yaxşı, gedirəm, qoru. Gözlə, sniperdən qoruyuram, get, qorxma. Yaxşı, qoru, amıq. Yolda şey də var, öldürdüyümünü də götürə bilərsən. Amıq, mən leş yığan oxşuyuram. Ha, ona görə dedim də. Qəqə, düz el leş yığ, bəlkə patron tapdım 5-56. Amıq, 5-56 x**u qədər. Məndə var, amma verməyəcəm. Biraz sağa get. Ya, mən sağa 3 dənə apçı Hansı ölüm, dənə gəlib götürüm. Amma köylülərin üstündə, həm? Qurdala bax, gör hansını. Qurdala bax. Qurdala. Tapdım meydini tapdım. Azərbaycan tapdım da, dənə... Meyd çoxdur, burada heç birinə dəymədim. Niyə dəymirsən, amma manyaqsan. Gətir şey, qurdala burada qarar. Amma çox məntiqsiz cümlə oldu. Meydə niyə dəymirsən, manyaqsan? Ha, manyaq, ancaq deyir bədənlərə dəyirəm. Ay, bilə, dünyanın götündə deyə, qula, davam indik. Dən. Qəşək. Gözlə, gəlin. Əbi, şey eləmə. Hələ gəl, evdən mənə götür da, amıq, nə olar ki? Başa düşmədim, mən şəxsi sürücü nəm qapıyaza da gəlməliyəm, ala. Hə. Min bülə. Uberdən bunu gözləyirdim, qəşək. Qapıdan qapıya. Gətir onu. Yetim, dərman kiməsə lazım olsa deyin, doldu məndə. Gəh, min, Uberiniz gəldi. Kim sürür? Bilə, sevdim, sürür. Amma başa kimədim, elə elədin ki, mənim sürməyimə nə olub, ə?
Baga, keçən dəfə yadımda canımızın yarısı getmişdi. Zor eləm. Yaşa oynayırıq. 23-ün 23 şapalı alıb. Bra, arada özümüzü ora bura çıxıram, çırpıram ki bədənimiz, canımız bərkisin. Ha. Adrenalinlə falan. Yəni da. Birinci yer tuta bilərik. Mən birinci yer istəyirəm. Yer istəyirsən, amma mən denən yerə görə oynayıram heç. Bra, indi kim ol? Mənə kim ol? Kayfarik ol. Karpi diamanı yaşa. Mən kayfarikəm, yəni tam həyatının son anlarını yaşa, karpi diam. Amma uda bilərik isə deyirəm. Bilərik. Getdim. Bir dəfə birinci yer tutdum, çox kayf oldu. Orqazm yedim birinci yer oldu. İndi yenə orqazm yerə gətirəm istəyirəm. Amma mən yolla gedirəm, bax bilmirəm. Mən mədəni sürücü kayf. Pravam yoxdur amma yolla sürürəm. Amma sağa qədər. Yolla sürməyin, yəni nə bilim. Elə sən də oxşadı. O Göta da qırmızı işıqda svetoforda dayanırsan. Bax nə oxşuyur. Amma kinansa nəsə vaq eləməmişəm. Ona görə indi maşını sürə bilmirəm. Mən ancaq qəşəng maşın olanda. Yetim, sənə mən bir dəfə dedim Göta sürsən. Orda qırmızı işıqda dayanırdın. Qırmızı işıqda da, amma sarı işıq nəyə yarayır? Bax maşın sürə bilməyən adam kimi çıxırsan. Ay bir, gözəcəsə. Dropa, dropa sür. Orda adamlar var. Dropa nəyinirəm? Adamlar var. Amma dedim dropu gördüm hələ ki sürüm dropa. Ay, sən baxsan, sən keçə girdin. Burda pusu bura. Amma nə pusu? Amma qabaqdan vururlar bizə onsuz da. Sağa, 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 sağa. Daşın arxasında saxlayım. Evdə adamlar var, aba deyirəm sizə. Ev var, ev var, hə. Qabaqda ev var, hə. Dağılışım, ya dağılım, dağılışım. Dağdı, dağılışım. Sən yoxşadı, FBI maşın, maşın, maşın adam! Ay maşallah, ay maşallah. Mənim əsləm! Bilmədim. Bax, bilət, elə bilir də təhsil F4-dədir, maq belə. Maq, onu dur dəfərdilər. Amma sən... Maşını... Lə, sağdan da vururlar. Bilə. Molotov attım.